onun üçün çox uğurlu olub. Təkcə, 1-ci Beynəlxalq Art Olimpiya Teatr və Bədii Qirayət kateqoriyası üzrə 1-ci yerə layiq görülüb. Məlahətli səsi ilə müəllimlərinin, dinləyicilərin, münsiflərin diqqətini cəlb edən Hüseyin Ağa Aslanov Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Aktör Sənət Fakültəsinin Sabah qrupunda təhsil alır. Sabah qruplarının bir çox müsbət cəhəti oldu mənim üçün. Mənim həyatımda, yaradıcılığımda bir çox şeylər dəyişdi. Məsələn, tamaşalar hazırlandı, kurs işləri hazırlandı. Biz qastrol səfərlərinə yollandıq. Mingəçevir şəhərinə, Gəncəyə, Lənkərana qastrol səfərlərinə getdik. Birinci kurs işimiz Mirzə Fətəli Axundzadənin Hekayət-i Müsyö Jordan və Dərviş Məstəli Şah əsəri idi. Həmin o əsərdə mən Qulaməli obrazını canlandırırdım. Dərvişin hambalı obrazı idi bu. Bu obraz çox kiçik, epizodik bir obrazdır. Ondan sonra dəfələrlə nə qədər tamaşa oynamışıq, səhnəciliyə canlandırmışıq, amma hamısı məni görəndə Qulaməli kimi tanıyır artıq, Qulaməli kimi canlandırır. Yəni, bu da bir bəlkə müsbət bir haldır ki, o obrazı yaşatdım mən ki, epizodik olsa da hamı məni, məsələn, Qulaməli kimi tanıyır ki, Qulaməli, məsələn, Hüseyin Ağa oynayıb bunu. Sonra ikinci əsərimiz oldu dahi dramaturq William Shakespeare-in Romeo Giulietta faciəsi. Romeo Giulietta faciəsində mən Benvolio obrazını canlandırırdım. Benvolio Romeo'nun əmisi oğludur. Bu çox həm əsər olaraq çox ağır əsərdir, məşqlər də çox gərgin gedirdi. Amma çox mənə elə gəlir çox maraqlı oldu. Yəni tamaşaçı rəyi, sonra müəllimlərimizin, sənətkarlarımızın bizə verdiyi tövsiyələr, sonra dediyi iradlar hamısını biz qəbul elədik. Və çalışdıq ki, gələn tamaşalarda, istər bu Romeo Giulietta-da, istər bundan sonraki gələn tamaşalarda bu səhvlərimizi düzəldək və daha yaxşı işlər görək. Bədii qirayətlə məşğul olan Hüseyin Ağa, klasik və müasir Azərbaycan ədəbiyyatı ilə yanaşı, dünya ədəbiyyatından bir çox şair və yazıçıların əsərlərini nəinki oxuyur, hətta onları səsləndirmək və geniş oxucu kütləsinə təqdim etmək üçün səsli kitab layihəsi üzərində çalışır. İsti yay günlərində səsyazma studiyasında yeni qirayət nümunələrini lentə alan Hüseyin Ağa, kinorejissor ixtisasında oxuyan tələbələrin çəkdiyi kurs işlərində həm aktor kimi rol alır, həm də kadr arxası mətnləri həvəslə, özünə məxsus fərqli təqdimatda səsləndirir. Səsli kitab layihəsini ikinci kursa keçəndən fikirləşirdim. Sadəcə olaraq bəzi maneələr var idi, cədvəldə biraz problemlər var idi ki, ona görə çatdırmaq olmurdu. Fikirləşdim ki, bu layihə üçün ən gözəli vaxt yaydır. Tətilə çıxandan sonra, imtihanları bitirib tətilə çıxandan sonra. Bu layihənin fikirləşməyi mənim məqsədim nədir? Bu layihə çox xarici ölkələrdə çox işlənilir. Məsələn, Rusiyada işlənilir, İngiltərədə işlənilir, hətta Türkiyənin özündə belə işlənilir. Layihə məqsədi ondan ibarətdir ki, məsələn, elə insanlar var ki, kitab oxumağa həvəsləri yoxdur. Elə adamlar kitab oxumağa vaxtları yoxdur və ya görmə problemləri var. Mən bunu hamısını nəzərə alaraq səsli kitab layihəsini, daha doğrusu səsli kitab layihəsini keyfiyyətli şəkildə istəyirəm tamaşaçılara, oxucuların nəzərini çatdırım. Artıq 3 dənə əsər səsləndirmişəm. Bunlardan birincisi Robert Rajdestvinskinin Requiem əsəridir. Bu, 1941-45-ci illərdə Böyük Vətən Müharibəsi dövrünə təsadüf edir bu əsərin mövzusu. İkinci əsər oldu Aleksandr Sergeyeviç Puşkinin Mozart və Salieri əsəri. Bu piyesdə həm Mozartı, həm Salierini özüm səsləndirmişəm. İki obrazı böldüm. Bu ikinci mənim səsli kitabım idi. Üçüncü səsli kitab isə Zeynal Cabbarzadənin İçəri Şəhər poemasıdır. Burada İçəri Şəhərin tarixindən, Bakının tarixindən, Bakılıların İçəri Şəhərə olan sevgisindən, sonsuz məhəbbətindən söhbət açılırdı. Gələcəkdə də planlar var, ya ki, hələ bitməyib deyə. Mən istəyirəm, klasik ədəbiyyata da müraciət edeyim səsli kitabdan. Qarşıda məqsəd qoymuşam ki, qismət olsa inşallah Nizami Gəncəvinin Xəmsəsini başlayım. Düzdür, böyük bir proyektdir, böyük bir layihədir bu. Amma ki, öz öhdəmə götürmüşəm və inanıram ki, bacaracam. Bu güzgüdəki sənsən, gülmə mələyim, gülmə. Əksin niyə daş daşdı? Bilmə, mələyim, bilmə. Biz zirvəsinə eşqin ayrılmaq ilə çatdıq. Geçdi, yanıma artıq gəlmə, mələyim, gəlmə. Göz yaşı o günlərdən çöhrəndə qalan izdir.
Gör bir necə acizdir. Silmə mələyim, silmə. Son saniyəsi ömrün qopmaqda dəqrəbdən. Ölmək də düşüb dəbdən. Ölmə mələyim, ölmə. Təkcə sənin olsun qoy, ruhunda onu bəslə. Sən fəhmini heç kəslə bölmə mələyim, bölmə. İncəsənətə marağım, sevgim göydən düşmə deyil. Bu incəsənətdə mənim olan sevgim, rəğbətim, məhəbbətim bilavasitə ailəmdən gəlir. Mənim atamın babası Mirələsgər Mərsiyaxan olub. Mərsiyaxan olub, qəzəl deyib. O, onu göstərir ki, bilavasitə əruza, ədəbiyyata mənim bağlılığım, marağım bilavasitə oradan gəlir. Sonra, məsələn, mənim anamın babası Ağakərim müəllim Bakı Musiqi Akademiyasında ilk trombon sinifini yaradan olub. Bu da onu göstərir ki, musiqiyə bağlılığım buradan gəlir. Sonra, məsələn, atam musiqi ifaçısıdır, musiqiçidir, anam da incəsənət adamıdır, qardaşım Bakı Musiqi Akademiyasını bitirib, hal-hazırda Azərbaycan Dövlət Televiziyasının orkestrında ifa eləyir. Yəni, ailəmizdə bilavasitə əmim incəsənət adamıdır, incəsənət sahəsindəndir. Yəni, bunlar hamısı onu göstərir ki, mən ümumiyyətlə bütün ailəmizlə bərabər incəsənət ailəsiyik biz. Bilavasitə istər teatr olsun, istər ədəbiyyat olsun, istər musiqi olsun, aktyorluğun daxilində bədii qirayət olsun. Bunlar hamısı mənim ailəmdən gəlir. Bələdəm hər ağaca, hər küçəyə, hər daşa. İçəri şəhər dedim, illərin yadigarı. Orada hər ev, hər qala xalqımızın vüqarı. Yeni mənzilimizdə yaşasam da rahat mən, İçəri şəhəri heç unuda bilmirəm. O yerdə ki, böyüyüb boya başa çatmışsan, orada ki, çox gecəni çox gündüzə qatmışsan, orada ki, beşi yasmış, layla söyləmiş anan, çıxarmı heç insanın əzəl yeri yadından?